Qida Təhlükəsizliyi Agentliyi Gəncədə Fuad Salmanova məxsus qanunsuz fəaliyyət göstərən hissə verilmiş balıq emalı müəssisəsində reyd keçirib. Reyd zamanı sexin sanitar gigiyenik norma və qaydalarının tələblərinə cavab vermədiyi, xam malın yuyulmasında istifadə olan vannaların mütəmadi təmizlənmədiyi, balıqların çirkli və yararsız qablarda duzlanaraq saxlanıldığı məlum olub. Qanunvericiliyin tələbləri çərçivəsində müəssisənin fəaliyyəti məhdudlaşdırılıb. Baxış zamanı aşkarlanan 145 kilogram duzlanmış, 100 kilogram istehsala hazır vəziyyətdə saxlanılan və 55 kilogram istifadəyə yararsız olan balıq məhsulları məhv edilib.